Xəbər verdiyimiz kimi, CNN Türk'ün müxbiri Fulya Öztürk haqda çəkiləcək film geniş müzakirələrə səbəb olub. Bu filmə etiraz edənlərdən biri də Turan İbrahimov olub. Aparıcı Turan İbrahimova Fulya Öztürk'dən cavab gecikmədi. Salam Turan bəy. Öncəliklə sizi 2-ci Qarabağ savaşı dönəmində xatırlamıram. Sizinlə tanış olmadıq. Sizə mesaj yazmaq istəməzdim. Amma bu böyük haqsızlıq qarşısında yazacaqlarımı yaxşı oxumağınızı istəyirəm, deyə sosial media hesabından Turan İbrahimova müraciət edib. Fulya Öztürk həmçinin 15 ildir CNN Türk kanalında müxbir işlədiyini, ən çətin coğrafiyalarda, Suriyə, Afrika, Şərqdə xəbər hazırladığını, həm də heç bir artistik etmədən, üzünə bir qram makyaj etmədən, ən səmimi halı ilə etdiyini açıqlayıb. Mənim aldığım maaşı bilirsiniz, sizə maraqlı olsa deyə bilərəm. Mən Qarabağ savaşına özüm getmək istədim. Bunu istəsəniz CNN Türk kanalından öyrənə bilərsiniz, sözlərini əlavə edib. Mən Azərbaycanda çox kədər gördüm. Ən səmimi şəkildə təqdim etdim. Bir Türk övladı olaraq da Azərbaycanın hər zaman yanında olacağım deyib.